Dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Yeni mənzilimiz satışa çıxıb. Bu mənzilimizin qonaq otağıdır. Mənzilimiz yerləşir Yeni Yasamalda, bizim market, Bravo marketin yanında. Yeni Yasamalın mərkəzində, əziz izləyicilərim, İnşaatçılar metrosuna 5-6 dəqiqəlik məsafədə yerləşir. Mənzilimizin balkon hissəsi 15 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Bir otaqdan iki otağa düzəlmədir. 65 kvadratdır, əziz izləyicilərim. Hər otağının pəncərəsi var. İki otaqdan mənzilimiz seçilmir. Kupçası var. Dövlət ipotekasına yararlıdır. Qeydiyyatda heç kim yoxdur. Qaz, su, işıq daimidir. Tam yaşayışlı binadır. Mənzilimizin giriş qapısı, mənzilimizin sanitar qovşağı. Dəyərli izləyicilərim, mənzilimizin start qiyməti 148 mindir. Mənzilimizin yataq otağı, real alıcılarımız olarsa təbii ki endirim olacaq. Mənzilə baxış keçirmək istəsəniz, səhifədə nömrəmiz var, əlaqə saxlayıb gəlib baxa bilərsiniz.